Xocalı soyqırımının 22-ci il döyümü münasibəti ilə Azərbaycanın Türkiyədəki səfərliyinin təşkil etdiyi silsilə tədbirləri planı çərçivəsində 25 fevral tarixində Ankara'nın Qızılcahamam rayonunda səfərliyin təşəbbüsləri ilə inşasına başlanan və hazırda inşa prosesi davam edən Xocalı muzeyi və Xocalı abidəsi ərazisində xatirə tədbiri həyata keçirilib. Tədbirdə Qızılcahamam rayon bələdiyyəsinin başçısı Coşğun Ünal, Qızılcahamam rayonunun icra başçısı Mustafa Çit, səfir Faiq Bağırov, millət vəkilləri Gənnərə Paşaeva və Arif imzadə çıxış edərək Xocalı soyqırma haqqında dəyərlil fikirlərini Qızılca Hamam rayonunun ictimaiyyəti ilə bölüşüblər. Tədbirdə eyni zamanda inşası davam edən və yaxın zamanda açılışı gözlənilən Xocalı abidəsi və muzey kompleksi haqqında ictimaiyyətə ətraflı məlumat da verilib. Türkiyənin İstanbul şəhərində də Xocalı fəcəsinin 22-ci il dömrü ilə əlaqədar tədbir təşkil olunub. Şəhərin Ortaköy rayonunda keçirilən tədbir Avropa Azərbaycan təşkilatı tərəfindən təşkil olunub. Tədbir zamanı 613 Xocalı şəhidinin adının yazıldığı şarlar İstanbul boğasından hava uçurulub. Bu çərçivədə Natiq Ritim qrupunun ifasında keçirilən konsert tədbir iştirakçılarını riqqətə gətirib. Xocal faciəsinin zamanı 8 yaşında olan soyqırımın canlı şahidinin çıxışı isə iştirakçıları gözyaşlarına boğub. Azərbaycanın Təbrizdəki baş konsulluğunda da Xocal soyqırımının 22-ci il dövümü ilə əlaqədar anı mərasimi keçilib. Mərasimdə Xocal soyqırımı qurbanlarının xatirəsi 1 dəqiqəlik sükutla yad edilib. Baş vermiş faciənin mahiyyəti və acı nəticələri haqqında mərasim iştirakçılarına məlumat verilib. Çıxışlarda Xocal soyqırımının əvvəlcədən düşünülmüş şəkildə Azərbaycanların milli etnik əlamətlərinə görə kütləvi sürətlə məhv edilməsi məqsədi ilə həyata keçirildiyini bildirib. Çıxışlardan sonra Erməni təcavüzü və Xocal soyqırımının dəhşətlərindən bəhs edən film nümayiş etdirilib. Xocal fəcəəsinə dair jurnal və bukletlər fars dilinə tərcümə olunan digər əyani materiallar mərasim iştirakçılarına paylanıb.